Əslində lazım bu postun qoyulması prosesləri xeyli Azərbaycanın xeyrinə dəyişir Sevinç xanım. Nəyə görə? Ona görə ki, bundan sonra separatçılara silah sursatın gətirilməsi, o cümlədən hər üzr istəyirəm ifadəmə görə dəyərli izləyicilərdən hər it qurdun Qarabağa soxulmasına bir böyük bir əngəl olacaq, böyük bir maneçilik törədəcək və onlar bundan istifadə edə bilməyəcəklər. Mən hər halda ümid eləmək istəyirəm ki, Azərbaycan siyasi hərbi rəhbərliyi bu məsələnin tezliklə bitməsi üçün lazım olan adımları atacaqlar. O biraz mən açıq demək istəyirəm. Dostlar deyirlər ki, yoxsa tələsmək lazım deyil, yavaş yavaş asılasın. Başa düşmürüm, biz öz ərazimizdə niyə tələsməməliyik ki, başa düşmürəm mən. Ona da icazə lazımdır. Qardaşım, öz işimizi görməliyik. Oradan o yaramazlar çıxmalıdır, Rubenlər çıxmalıdır, Arayıklar çıxmalıdır, əraziyə aidiyyatı olmayan şəxslər çıxmalıdır. Nə olur Dövlət Miqrasiya Xidməti burada 3 tane Pakistanlı 5 gün Azərbaycan ərazisində qalan kimi biz onları tutub ya deport eləyirik, ya məsuliyyətə cəlb eləyirik. İllərlə de Azərbaycan ərazisində qalan erməni xeyir olayı, erməni Rusu gətirib çıxarmışıq başımızın üstünə və sonra deyirik ki, gəlin onlarla belə də biraz belə mehriban davranaq. Mehriban davranırıq da heykəl açırlar qəhrəmanlarına. Heykəl açırlar Nüjdəyə, heykəl açırlar Nemzisə, nə bilim, abidələr idman oyunlarında hoqqalardan çıxırlar. Bu həmin ermənidir də. Qardaşım, dəvənin boynu nə vaxt düzələcəksə, erməni ilə rus da o vaxt düzələcək. Mən inanmıram ki, dəvənin boynu nə vaxtsa düzələcək. Onun yanına gələ o cərrahiyyə əməliyyatı ilə o boynu mümkün deyil. O heyvan da qalacaq böyrüşdə. Bu günləri biz erməninin üstünə getməliyik. Neynədir? Rus çıxdı qabağına. Alardı da Volkov'un o meydana belə deyildi o möhtəşəm ordusu vardı. Kəsərdi orada nə bilim BTR-lə, tankı ilə, topu ilə kəsərdi Azərbaycan mən izahı vermirəm. Nə oldu? Rus sadəcə olaraq üzr istəyirəm, bəyanat verəcək, narahatçılığını ifadə eləyəcək, ondan da sakitləşəcək. Rusu otuzdurdular yerində, indi anqırmağa başlayıblar. Rus oradan, erməni buradan. Onları belə çığırtmağa lazımdır, onları yerini göstərməyə lazımdır. Yersiz geldi, yerli kaç olmamalıdır. Bu torpağın yiyesi Azerbaycan halkıdır. Bu torpağın yiyesi Azerbaycan insanıdır. Azerbaycan insanının rahatlığı yoktur. Rus böyle istiyor, Ermeni böyle istiyor. Arkadaş dünya değişir. 20. əsr deyil, 17. əsr deyil, 21. əsrdir. Bəziləri deyir, tarixə fikir vermək lazımdır. Gör, biz tarix oxumuruq. Bunlar tarix oxuyurlar, biz tarix oxumuruq. 200 ildir də bizim başımıza bu oyunu gətirirlər.